2022-ci ildə COVID-19 pandemiyasından başa çatması və qlobal iqtisadiyyatın tam bərpası gözlənilir. Bunu Morgan Stanley Global Research şirkətinin analitikləri bildiriblər. Onların fikrincə qarşıdan gələn il COVID-19-dan əvvəlki normal həyata qayıdış olacaq. Beləliklə məs 2022-ci ildə virusa qarşı kollektiv immunitet formalaşacaq. Meteorologiya xidməti İstanbula sarı, İzmir isə narıncı kodla xəbərdarlıq edib. Publika AS xəbər verir ki, bu barədə Tırt Xəbər Meteorologiya Ümummüdirliyinə istinadla məlumat yayıb. Lecədən başlaması gözlənən leysan yağışın mənfi təsirlərinə qarşı yerli qurumlar və əhali öncədən məlumatlandırılıb. Son qiymətləndirmələrə görə sabah ölkənin şimal daxili və şərq bölgələrində parçalı, çox buludlu, Trakya bölgəsi, Egey çanaqqala, iç Anadolu da araxlıq dənizinin qərbində isə leysan və tufanla müşahidə olunan şiddətli külək gözlənilir. Yağıntının İstanbul, Bursa, Balıkəsir, Çanaqqala, İzmir və Yalova ətraflarında güclü olacağı proqnozlaşdırılır.